Salam, hər vaxtınız xeyir olsun, dəyərli kanal izləyicilərimiz. Bu gün sizlərə şəxsi tikili 5 sot yarım torpaqda belə bir gözəl həyət evini təqdim edirik. Dəyərli izləyicilər, gördüyünüz kimi evin xarici görünüşüdür. Evimiz ümumi 5 sot yarım torpaqda tikilib, şəxsi tikili həyət evidir dəyərli izləyicilər. Evin qiymətini videonun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız dəyərli izləyicilər. Evin qiyməti çox sərfəli bir qiymətdir. Bazar qiymətindən qat-qat ucuzdur. Gördüyünüz kimi belə bir gözəl, geniş həyətyanı sahəsi var və burada da bağça üçün, bağ üçün yer nəzərdə tutulubdur. Burada bar verən meyvə ağaclarıdır və əlavə istəsəz istədiyiniz bir ağacı burada bar verən meyvə ağacı əkə bilərsiniz. Evin dörd bir tərəfinə də rahat şəkildə keçmək mümkündür. Ətrafı yaşayış massividir dəyərli izləyicilər. Evimizin yerləşmə ünvanını da sizin nəzərinizə çatdıraq. Yerləşmə ünvanı Dövlət Yol Polisinin arxa hissəsində yerləşir. Dəyərli izləyicilər, ev marşrutun, məktəbin, bağçanın, marketin düz yaxınlığında yerləşir. Şəxsi tikili 5 sot yarım torpaqda həyət evidir və buradan da gördüyünüz kimi bağın yanından evin arxasına rahat şəkildə keçmək mümkündür və evimiz 4 otaqlıdır. Qiymət dəyərli izləyicilər 120 min manatdır. Çox təcili satılır. Real alıcı olsa qiymətdə də endirim olacaq. Bu isə evimizin gördüyünüz kimi həyətyanı sahəsidir. Həyətində ağlay daşlar düzənlibdir və birinci mərtəbədə dəyərli izləyicilər qarajdır. İki maşın rahat yerləşə biləcəyi qarajdır burada və qarajın yan hissəsində də burada köməkçi əlavə otaqlar var. İstəsəniz zirzəmi kimi və trenajör zalı kimi də istifadəyə verə bilərsiniz və gördüyünüz kimi yenə də evin xarici görünüşüdür. Hörmətli izləyicilər, bu da gördüyünüz kimi həyətinin giriş hissəsidir. 3-4 maşın da burada rahat şəkildə parkovka edə bilərsiniz. Evimiz marşrutun düz yaxınlığında yerləşir. Şəxsi tikili həyət evidir. Dəyərli izləyicilər, indi isə vaxt itirmədən keçək, evin də daxili ilə tanış olaq. Evimiz 4 otaqlı evdir. Şəxsi tikili həyət evidir dəyərli izləyicilər. Çox gözəl, əla bir yerdə də yerləşir. Baxın, evin giriş dəhlizidir. Həqiqətən çox gözəl, işıqlı bir dəhlizi var. Genişdir. Hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Gördüyünüz kimi burada mətbəxdir. Dəhlizin girişindən sol hissədə mətbəximiz yerləşir. Evdə yaşayış olmayıb dəyərli izləyicilər. Ev sahibi tikdiribdir. 4-5 il olar. Sadəcə indi pul ehtiyac olduğu üçün təcili satışa çıxardıblar evi. Gördüyünüz kimi burada da deməli mətbəximiz idi və burada hamam otağıdır. Hamam otağında döşəməsi də isti poldur, aksesuarları da quraşdırılıbdır. Yenə də nəzərinizə çatdıraq, evdə yaşayış olmayıb dəyərli izləyicilər. Bu isə deməli qonaq otağımızdır burada. Dəhlizin girişinin sağ hissəsində qonaq otağıdır. Baxın, belə bir gözəl, geniş, işıqlı qonaq otağı var. Ölçüsü kifayət qədər genişdir. Burada isə yataq otağımızdır. Bağa baxan yataq otağıdır dəyərli izləyicilər. Hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Heç bir maneə otaqların qarşısını kəsmir. Və burada da hörmətli izləyicilər detski otaqdır. Uşaq otağı da buradadır. Burada isə növbəti bir yataq otağımızdır. Yenə də evin öz həyətinə baxır. Pəncərəsi dəyərli izləyicilər. Gördüyünüz kimi çox gözəl, işıqlı bir evdir. Qiymət 120 min manatdır. Real alıcı olsa qiymətdə də endirim olacaq. İzlədiyiniz üçün təşəkkür edirik.